Tovuzda iki qohum arasında düşən mübahisə qanla bitdi. Rayonun Abulbəyli kənd sakini 26 yaşlı Fuad Əliyev öz qohumu 29 yaşlı Eldəniz Kazımova ov tüfəngindən atəş açıb. Güllələrdən biri torpağa dəyib, digəri isə ikincinin sağ ayağının topuq nahiyəsinə dəyib. Bir güllə yarası alan Eldəniz Kazımov Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onun vəziyyəti kafi qiymətləndirilir. Hadisəyə səbəb atın otlaq sahəsinə bağlanması olub. Fuad Əliyev daha sonra hadisə yerindən qaçsa da, Tovuz rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində saxlanılaraq istintaqa cəlb olunub. Hadisə zamanı istifadə edilən silah polis tərəfindən götürülüb. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyev, Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Spoys, Tovuz.